Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Vilnius qədim şəhərini gəziblər. Dövlətimizin başçısına və birinci xanımına Vilnius qədim şəhərinin tarixi haqqında məlumat verildi. Bildirildi ki, Vilnius qədim şəhərin arxitekturasında keçmişin və gələcəyin vəhdəti hiss olunur. Şimali Avropanın orta əsrə aid ən böyük şəhərlərindən sayılan Vilniusun qədim şəhər hissəsinin sahəsi təqribən 3.6 kvadrat kilometrdir. Burada Avropa ən qədim gotik, intibah, barokqa və neoklassik memarlıq üslublarında inşa olunmuş binalar bir-birini tamamlayır. Ən mükəmməl memarlıq komplekslərindən biri, qədim şəhərin böyük bir hissəsini tutan və 13 həyəti olan Vilnius Universiteti memarlıq ansamblidir. Qeyd olundu ki, Vilnius qədim şəhərinin universal dəyəri və orijinallığı nəzərə alınaraq 1994-cü ildə YUNESKO-nun Ümumdünya irsi siyasətinə daxil edilib. Litvanın paytaxtına gələn qonaqlar mütləq qədim şəhərlə tanış olurlar. Çünki Vilniusun digər yerləri ilə müqayisədə qədim şəhərdə diqqət çəlbədən memarlıq abidələri daha çoxdur.